Ha, şu getir biraz. Kurtarırsın. Ha. Kaçır! Beryala Hazret. Şey. Bu medreseden sonra bir medresede titreyeceğim Gence'de. Hilafet çekip aparıp Cemil ulemamızı. Kahire'ye, Nişabur'a kadar bizimkilerdi kudretlendiren hilafeti. Kudreti elimde gören Kızıl Arslanımızla fəxr eləyirik. Melike Şüvera kürsüsünde görmek istəyirəm seni. Tebriz'de, öz yanımda. Təklifin mənim üçün böyük şərəfdir, Əla Həzrət. Amma burada Gəncə mədrəsəsində sənə xidmətim daha vacib deyilmi? Bilirsən ki, hökmdarların ən müdriki də hökmən xəzinə hərisi olur. Sənin şeir xəzinəndəsə çox hökmdarın gözü var, möhtərəm şeyx. Sarayımda olmalıdır bu xəzinə. Saray şairi elə bir tutuquşudur ki, Əla Həzrət. Yediyi qənd olsa da yeri qəfəsdir. Başkasının sözünü tekrar eləməyən şairin isə bülbülə bənzəri var. Qəfəsdə xiffət çəkir, oxumur. Oxumayanda isə ölüb gedir. Sifarişim var sənə. Dastan yazmalısan şair. Hazır olanda dərgahıma gəlib, səxavətimi görərsən. Firdosinin şəhnaməsindən sonra cəmi İran və Turanda bir kimsə cürət eləmir o cür dastan yazsın. O əzəmətlə yarışmağa bizim heç birimizdə qüdrət çatmaz, Əla Həzrət. Firdosi öz dastanında Fars hökmdarlarının tarixini yazıb şeyx. Sən Azərbaycan hökmdarlarının tarixini yaz, qədimlərdən bugünə qədər. Bəxtəvər. Deyirlər Bərdədə qədim kitabxanamız qalıb, get bax, kömək dəyər. Firdosi, hökümdarların əbədi vəsvi ilə əbədiyyət qazanıb, Əla Həzrət. Xeyr, nə hökümdar əbədidir, nə də qeyri hökümdar. Ancaq sözlə əbədi qalan ki, o da Firdosi hünəri ilə olur. Doğrudur. Məhz Firdosi hünəri. Şeyx, kifayətdir şeyx. Unutma ki, sənə etibar elədim tariximizi. Səndən də gözləyirəm dastanı.